Çin Beynəlxalq Ticarət Palatasının, Qingdao Şəhər Xalq Hökumətinin birgə təşkilatçılığı, Şanxay Əməkdaşlıq Təşkilatı Katibliyinin dəstəyi ilə keçirilən sərgi forumun açılış mərasimində çıxış edən vilayətin vitse-qubernatoru Ren Ayrun və Şanxay Əməkdaşlıq Təşkilatının baş katibi Vladimir Nurov bu cür tədbirlərin qurumda təmsil olunan ölkələr arasında ticari-iqtisadi əməkdaşlığın genişlənməsinə müsbət təsir göstərdiyini bildiriblər. Qeyd olunub ki, liman şəhəri olan Qingdao, Çinin Şanxay Əməkdaşlıq Təşkilatı ölkələri ilə əlaqələrində xüsusi rol oynamağa başlayıb. Ötən il Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşünə uğurlu ev sahibliyindən sonra Qingdao'da Çin-Şanxay Əməkdaşlıq Təşkilatı azad ticarət zonasının yaradılmasına başlanılıb. Bundan başqa cari ildən başlayaraq hər il Qingdao'da Şanxay Əməkdaşlıq Təşkilatı Beynəlxalq İnvestisiya və Ticarət Sərgi Yarmarkasının, Şanxay Əməkdaşlıq Təşkilatının Regional İqtisadi və Ticarət Əməkdaşlığı Forumunun keçirilməsi qərarı alınıb. 3 gün davam edəcək sərgi yarmarkanın ümumi sahəsi 10.000 kvadrat metr olan ekspozisiya sahəsində İqtisadiyyat Nazirliyinin və Azərbaycanın Çindəki səfirliyinin dəstəyi ilə bu ölkədəki ticarət nümayəndəliyimizin təşkil etdiyi iki Azərbaycan pavilyonu fəaliyyət göstərir. Birinci pavilyonda ölkəmizin iqtisadi inkişafına, əlverişli investisiya və biznes mühitinə, Azərbaycanın təşəbbüsü və liderliyi ilə həyata keçirilən regional nəqliyyat tranzit layihələrə, o cümlədən Avropa ilə Çin arasında ən qısa dəmir yolu bağlantısını təmin edən Bakı-Tbilisi-Qars layihəsi, Bakı Dəniz Ticarət Limanı da daxil olmaqla Transxəzər Beynəlxalq Nəqliyyat Dəhlizinə, Azərbaycandakı sənaye parklarında xarici investorlar üçün yaradılan şəraitə dair əyani vəsaitlər, müxtəlif nəşrlər sərgilənir, videoçarxlar nümayiş olunur. İkinci pavilyonda isə Made in Azərbaycan brendi ilə istehsal olunan ixrac yönümlü və rəqabət qabiliyyətli məhsullar, şərab və digər spirtli içkilər, quru meyvələr, zəfəran, mineral sular, meyvə şirələri, çay, mürəbbələr təqdim edilir. Xüsusi vurğulamaq lazımdır ki, sərgidə Azərbaycan məhsullarını şirkətlərimizin bu ölkədəki nümayəndəlikləri ilə yanaşı, onların Çindəki tərəfdaşları, Azərbaycan məhsullarının idxalçıları, habelə Lukoil şəhərindəki Azərbaycan ticarət evi vasitəsilə nümayiş olunur. Sərgi çərçivəsində Azərbaycan məhsullarının Çinə ixracının genişləndirilməsi məqsədi ilə yerli sahibkarlarla görüşlər keçirilir. Ziyarətçilərə Azərbaycanın turizm potensialı, ölkəmizdə müasir tələblərə cavab verən turizm mərkəzlərinin fəaliyyəti haqqında məlumatlar verilir. Tədbirdə davamlı inkişaf edən Azərbaycan Çin iqtisadi əməkdaşlığından da söz açılıb. Qeyd olunub ki, hazırda Çində Azərbaycanın bir neçə ticarət və şərab evi fəaliyyət göstərir. Azərbaycan şirkətləri Çində keçirilən sərgilərdə fəal iştirak edir.